Son zamanlarda insanların dinsizliğe, Allahsızlığa, yani Allah'tan uzaklaşıp dinsizliğe meyllənməyinin səbəbi nədir? Podcast. Çox səbəb var. Yəni biz səbəbin üzərinə bunu zəmləyə bilmərik. Burada dindarların da nöqsanı var, qeyri-dindarların da nöqsanı var. Amma biz öz aspektimizdən danışsaq, bizim vəzifəmiz olaraq biz İslamı düzgün təbliğ eləmirik, düzgün yaşamırıq və düzgün yaşatmırıq. Bu da səbəb olur ki, insanlar dinə qarşı soyuqluq yaradır. Məsələn, biz Peyğəmbərin və Əhl-i Beytin sirəsindən çox uzaq düşmüşük. Elə bir həddə ki, onlar dini başqa cür yaşayırdı, biz dini başqa cür yaşayırıq. Onlar dini Allaha çatmaq üçün vasitə hesab edirdilər, biz dini cəmiyyətin nüfuz tapmaq üçün, özümüzü xoşbəxt hiss etməyimiz üçün, vicdanımızı rahatlatmaq üçün və sair kimi məqsədlərdə istifadə edirik. Bu səbəblərə görə din həqiqətini itirir. Dinin həqiqətini itirməsi artıq cəmiyyətdə sönüklük yaranır. Din çünki öz dəyərində, öz konumunda deyil, öz yerində deyil. Öz yerində olmadığı üçün insanların ehtiyacını artıq ödəmir. Ödəmədiyi halda insanlar dinə qarşı soyuyur, ya başqa dinlər axtarırlar, ya da dinsizliyə meyl edirlər. Düzdür, hər bir insan fitri olaraq əvvəl-axır mənəvi dəyərlərə möhtacdır. Özünün üstün bir mənəvi dəyər tapacaq. Adını milli mentalitet də desən, din də desən, fəlsəfə də desən, əxlaq konseptləri də desən, nə deyirsinizsə deyil. Dolayısıyla bunların hamısı bir tərəfə gedib dinə bağlanacaq. Yəni öz üçün bir dəyər tapacaq, xoşbəxt hiss etdiyi bir mənəvi bağlılıq tapacaq. Adını nə qoyursa qoyaq. Amma hər bir halda məqsədimiz əgər cəmaatı İslam dininə kökləməksə, İslamı düzgün yaşamaq və yaşatmaqdır. Bunu eləmədiyimiz müddətcə cəmiyyət gəlmir. Çünki nümunəsini görmürük. Peyğəmbər dövründə dinə niyə bu qədər sürətli axın var idi? Çünki nümunə peyğəmbərdir. İnsanlar real nümunə görürdü. Bu gün real dindar görünmür deyə real nümunə yoxdur. İnsanda bax ki, nümunəsi olmayan, sadəcə vədlərdən ibarət olan bir din insanları xoşbəxt edə bilməz. İnsanlara nicat verə bilməz. Yəni dindar gərək danışdığı kimi birinci əməl əhli olsun. Peyğəmbərin böyük təbliğinin böyük bir hissəsi onun praktiki göstərişləri üzərində idi. Əməllə rəftar edirdi. İnsan, məsələn, bizim hədis elimizdə var, Peyğəmbərin qavlu, kəlməsi, Peyğəmbərimizin feili, bir də təqrir bəhsimiz var. Təqrir nədir? Peyğəmbərimizin münasibəti. Yəni, Peyğəmbərimiz yanında kimsə bir iş görürdü, Peyğəmbərimiz onlara göstərdiyi münasibətdən biz din çıxardırıq, şəriət çıxardırıq. Biz bu təqriri itirmişik. Biz də ancaq dildə qalıb, dildə danışırıq. Bu da sadəcə vədlərə çekilir. Boş vədlərdə insanları xilas eləmir, insanlar dinə yönəlmir, əksinə qaçırlar. Ona görə feillə təqrir mühümdür. Bəs səncə bizim cəmiyyətimizin bu günlərin, misal üçün, nümunəvi müsəlmanlara ehtiyacı var? Yəni, məsələ bundan mı qaynaqlanır səncə? Tək bu deyil. Bu bizim aspektimizdə onun zərri bir qavram idi. Dinin bununla yanaşı təbliği də var. Məsələn, mən dediyim bu hissə abidlik tərəfidir dinin. Abid tək ilahi hüzurda olan abidlik deyil. Eyni zamanda cəmiyyətin hüzurunda olan da bir abidlik var. Çünki İslam hüquq sistemi özlüyündə iki hissəyə bölünür. Bir haqqullah var, Allahın haqqı, ibadət, namaz, oruc kimi. Bir də haqqunnas var, insan haqqları var. İnsanlara olan münasibət kimi, onlara verdiyin dəyər kimi və s. Bunların ikisi yerinə oturmalıdır. İnsan iki aspektdən də abid olmalıdır öz yerində. Bu bizim aspektdən vəzifədir. Bir də dinin təbliğ hissəsi də var. Bu da artıq abidlikdən çıxıb alimlik tərəfinə yönəlir. Hədislərə əsasən alimin dəyəri, məqamı abiddən üstündür. Çünki niyə? Din birinci təkliflə cəmiyyət yığır. Sonra əməllə onu yaşadır, göstərir. Bizim təklifimiz də doğru deyil, bəzən təbliğimiz də doğru deyil. İfadə tərzimiz, dini yaymağımız, dini dəyərləri düzgün anlamağımız və anlatmağımız. Bu da boşluq var deyə insanların dinə tərəf yönəlməsində ciddi problemlər olur. Dini başa salmaqda, izah eləməkdə problemlər olur. Həm alim tərəfdən də belə nöqsanlarımız var, möminlər tərəfdən də belə nöqsanlarımız var. İnşallah aradan gedər də dua edirik, düzələr. Əks təbliğatlar da əlbəttə öz yerindədir. Burada alimin artıq vəzifəsi var.